Valla ben belki daha sonra Olimpiyanın üçüncüsüyle kadından polnu vuruşabilirim ve onu döyebilirim. Bildiğimden de judoda bunu 100 ilde fişeşmeyebilir. Bir nefer ayağından girişebilir. Feminizmin fikri de mənim için. Bak feminizm mənim için bu. Böyle dar planla zarabat edeyim. İtalya'dan alttan komanda. İtalya'dan alttan komanda ne işi var Çempiyonlar Ligası'nda? Yine Olimpiyada'dan mevzumuz var. Bu İtalyan idmançı, kadın boksör. Görüşdən imtina elədi. Əltizari rəqibinə qarşı. Çıxdı axı. Yox, çıxdı. 46 saniyə. 46 saniyə çəkdi. Bir udar vurdu Əltizari. Bir udardan sonra. Dedi ki, çox güclüdür. Ağladı ki, bəs. Türklər dönəndə Busyanaz bir dənə o Koreyalı transgender. O da boğuş oxşuyur. Qaqaşdır da, burada onsuz da. İki dənə transgender. Taylanddadır, Koreya deyil. Yox, Taylanddadır. Hə, bir səniyədə Taylandda çox söhbət. Hə, ola da okeydir. Ladyboy. Amma həqiqətən qaqaşı oxşuyur da. Amma indi qara qaqaşdı. Elə əzələ olar məndə səhv. Əlcəzairli çıxdı axı, komitet dedi ki, yəni qız şəkillərini göstərdilər, uşaqlıq şəkillərini göstərdilər. Əlcəzairli qız imiş. Söhbət. Amma DNK-sını verdilər ki, o tük var ya burada məzənə. Gender DNK-sını verdilər ki, baxsınlar nədir, nədir. Çıxdılar ki, orada bir sənə çıxdı, testosteron daha çoxdur nəinki estrogen. Başa düşdüm. O çıxdı. O niyə məsəl üçün Olimpiyada vaxtı o söhbət yaranır ki, Olimpiyada idmançılar götürəndə yoxlamırlar. Yoxlamırlar, o şey o test yoxdur Olimpiyada. Gender testi. Hə, gender testi yoxdur. Bax mən sizə bir söz deyim. Deməli, mənim izlədiyim bir liqadır. Belarus qadınlar arasında liqa var. Və orada 2 dənə böyük komanda var. Biri ən böyük komanda Dinamo Minsk falan var və orada Belarusiyanın milli komandası da çıxış edir o liqada. Sən Belarusiyanın liqasına baxsan. Qadınlar, bəli. YouTube-dan bəsən. Çünki bir oyunda 30 dənə qol olur. Haitiyə baxır, Haiti liqasına baxan adam. Deməli, orada ən güclü dediyim komanda o biz komandalar yığışlar dedilər ki, qaqa, sizdə o şey oynayanlardan 2-3 oğlandı. Özü qara dəyərli oyunçular falan gətirmişdilər. O başı bilir, o başı bilir. Bunlar da liqada bir sənə dedi, Burad. Mən bunlar 15-dən aşağı vuranda bunlara demək olar ki, 3 xal vermirlər də. Elə bir liqada. Bir dənə o güclü ilə oynayanda 2-1, 3-1 qutarır. Qalan hamısı 15, 20, 30, 35 dənə vırırlar. Bunlar da şikayət edirlər, sonra amma icazə vermədi klub ki, o oyunçuların yuxasını ki, bunlar kişidirlər yoxsa yox. O necə yoxacaq? Yox, gender yıxılması olmayacaq. Yox, bildiğin, digər bütün komandalar şikayət edir, bax, səndən ki, sən... Amma zor olar da, əgər bu kişi deyiləmi, bu idmançı oğlan çıxsa, çox pik olar, bilirsən nəyə görə? Feminist camiyəsi, LGBT camiyəsi, tam dava eləyər. Prime Minister də, Meloni getdi danışdı da, ofşu Olimpiyanın prezidenti ilə, sonra şey ilə, UEFA-nın, Jeffrey'nin də, şey, FIFA-nın prezidenti kimdir? Infantino. Infantino ilə də görüşdü, Damsi ilə görüşdü. O Infantino ilə dəxil var, bilmirəm. Orta görüşüb. Remo dəxil var, bilmirəm. Prostama görüşdü ki. Bir dənə də sən də yemək yiyək. O da şikayət edib də, dedi ki, belə şey var. Yox, amma deyirlər ki, mən orada şey baxdım, biraz araşdırdım o haqqında. Dedilər ki, şeydir, orada komitet çıxış elədi ki, yəni bu xanım, Əlcəzairli xanım, artıq bu İtaliya... Başıma tək edəm, artıq bu İtaliya idmançısına uduzmuşdu. Bununla bağlı bir dənə şey. Düzdür, Elon Musk da danışdı, Donald Trump da dedi ki, mən bu söhbəti ləğv eləyəcəm. Hansı söhbət? Amerikada deməli, məsəl üçün, identify söhbəti var da, mən özümü belə görürəm söhbəti. Hətta, psixoloji travma deməli. Yox, məsəl üçün, adam gəlir, deyir ki, o, düzdür, burada bioloji... Komentariyada bizi görünə çıxardırlar sənə. Bioloji, fiziyoloji bir şey olmalıdır. Transtartistini döşdəşəcək şey. Fiziyoloji, bioloji əlində bir şey olmalıdır. Da. Yəni, sən məsəl üçün, mən durduğum yerdə deyənmərəm ki, mən identify as a woman. Belə bir şey mümkün deyil. Amma hansılar ki, o cins dəyişdirmə filan olub. İndi məsəl üçün, ABŞ-da üzgüçülük yarışlarında qadınların bütün rekordları alt üst olub. Hansı ki, əvvəlki rekordlar var, onlar hamısı alt üst olub. Hansı idmançılar tərəfindən identify deyir mən as a woman. Özümü qadın kimi. Açıq bunu, əgər kimsə, feministlər də bunu o vaxtı çevirirdilər ki, dəstəkləyirlər ki, yəni idmançılar deyə, əgər özünü qadın hesab edirsə, getsin, çıxış eləsin qadınlarla. Burası bir-iki dənə belə bir söhbət olsun, qızlar medalsız, onsuz da medalsız qayacaq. Ən zəif kişi, ən güclü qadından min qat güclüdür onsuz da. Bu, ən zəif idmançı. Mən sabah, misal üçün. Boksda vabşi də, Burad. Hədə boksda kişinin zərbəsi başqadır da. Hədə, yəni. Mən idmançı deyiləm, mən 3 il boksa gedeyim. Valla, mən bəlkə də hansısa Olimpiyanın üçüncüsü ilə qadından polnu vuruşa bilərəm və onu döyə bilərəm. Çünki mən kişiyəm, deyəm, təbiət məni belə yaradır. Mən idmanla 3 ildə məşğul olsam, mən yenə də güclü olum. Serena Williams demişdi. Serena Williams demişdi, bir də bu sual vermişdilər ki, sizi heç vaxt Roger Federer, Nadal ilə Djokovic ilə bir yerdə tutmurlar. O deyir ki, tutmalı deyirlərdir. Hamı gözlük sürənə bilmiş şey deyəcək. Ki, Rapione kimi, bizə yeni maaşı verin də. Dedi ki, mən bir dəfə dünyanın, ya siz qaqaş, Avstraliyalı deyəsin. 1178-ci yerinə oynadım, 40-0 uduzdum ona deyir.
Mən Nadal'la bir pillədə necə ola bilərəm? Mümkün deyil. Mən qadınlar arasında birincisiyəm. Məndən o yana ki, Serena'nda bədəni, Federer'də yoxdur, ailə bədəni. Amma yenə Federer ona qalib. Çünki sürət başqa, qaçış başqa. Misal üçün, bugün şeyləri yılsıda görmüşəm, bura gələndə. Taksiyle, Cristiano arvadının adı nedir? Georgina. Georgina Rodriguez'di. Bakma da bu kız bütün günü məşq eləyir, formasını zaten görürsün, yani idmanızları var. Maşallah var. İndi onlar kaçırlar, böyle kamera koyurlar, kaçış böyle, kim tez kaçacaktı? Cristiano Ronaldo'nun kaçışında var. Bir dəfə Georgina kaçtı, düz kaçırdı bile podiumu. Bir dəfə sola getdi, bir dəfə sağa getdi, sonra bir dəfə az o divara dəyirdi. Cristiano şık. Yani kadınla kişinin fərqi onsuz da olacak, любой idmanda. Transgenderlə çıxış eləmək istəyirlərsə, öz transgender kimlərdir, yəni zəif kişilərdir. Bir dənə üçüncü kateqoriya yaratsın da Olimpiyada. Olsa, necə ki Paralimpiya var, onlar üçün üçüncü kateqoriya. Necə ki Refugee Team zadə yarada bilirsiniz, qaçqınlar komandası zadə Olimpiyada. Bir dənə də transgenderlər komandası öz aralarında oynasınlar. Sən uzaq başına 10-15 dənə artıq medal verəcəksin də. Ya da qoyma ki, idman məşq olsun. Qadağa qoy. Ya da idmanda cinsiyyət dəyişimi qadağalsın. Şey seksistliyə girirsiniz. Yox, bax, fakt da. Yox, yəni deyəcəklər ki, seksist deyil. Amma bu artıq indi, bu artıq qadınlara qarşı haqsızlıqdır. Rahat nə qədər olsa, nə qədər seksizm də olsa, hər hansı bir kişi boksiyonla qadın boksiyonla... İndi bunun işimi yox versiyasında var da, indi qadın kişi şeydir. Yani. Onlar niyə kişilərlə qafiyyirlər? Mümkün deyil. Yani. Bazarmır da onlar yəqin. Yani. Hansı qadın istəyir ki? Onlar başqa sahələrdə kişilərlə məşğul olurlar yəqin. Yani. İdman sahəsində. Yəni o idmanda alınmır da, yəni fiziki tərəfdən ümumiyyətlə alınmır. Ona görə bununla yani, olimpiyada... Ümumiyyətlə Fransa fuck up oldu da bütün olimpiyadada. Senada olan çirkin vəziyyəti, yəni triatlon olmalıydı. Kinsə, fikirləşirlər. Çünki Senada bakteriya tapdı, nəsə tapdılar, nəsə başladılar təzdən təmizləməyə zadda. Yəni nota verdilər də Fransa. Ümumiyyətlə bu şey, olimpiyada mən Twitterda çox olduğumdan orada görürəm ki, yəni konkret şeydir, belə seks üzərində deyilə bilmək. Misal üçün, şey ki, rejissorlar da elə çəkir şeyləri. Türklər voleybol oynayır, plajlı voleybol. Ancaq. Yəni belə... Mən məncə o hər rock... böyle olub. Həmşə elə deyildi. Mən ona görə baxırdım. Yo, rakus. Sən dəş deyilsən. Rakus də, yəni başqa bir şey yoxdur. Onu nəyə çalışıram. Biraz xaricdən danışdıq da. English breakfast. Bugünkü çayımız English breakfastdır. Berqanın. Ümumiyyətlə, English breakfast çayına münasibətiniz necədir? Bomba kimi. Bayaq da söhbət elədik. Adamların çayı yoxdur, amma çayda markaları var. O adamların ənənəsi var da, yəni ona görə də yəni. Haqqın yolunu olsa da tapıblar da. Yani ben bu momentle çay içmeyen halkaya bir bakan. Çay hiç içmeyeyim. Çay hatta, ben hatta. Çay sütten içenize baksın. İngilizlerdi ise. Ama böyle de. Normal. Tea time'da içirler de çay sütten. Serlerde çay biz de yani gizli şeyler hani çiğ. Neyne sütle. Mikheyne sütle yok. Yani onu İngilizce liquid değil de en azından. Yok İngilizce. Maksim orada en liquid baldı. Sen için süt şeydi. Sen İngilizce geldi. Çünkü kaka neyin üstü? Malina ya çay. Tökülüyüm marina. Şey, zoğallı çay zaten. Hamamda ya da bakalda verilir. Mürəbbə ilə zaten. Biz de yani... Bizde de şey var. Çay təmizli bir şeyler Çinliler. Ha, onların... Marokkan'da. Ama Çin'də Berqa yoxdur da. Çin'de o da var. Berqa bizde var. Berqa bizde değil. Berqa alın Berqa için. Salamat kalın. En pik bir senelerdir kardeşim. Bizim basketbol milliyimizde. Üç nefer gidip onlar değil en pik onlarda. Niye göre en pik? Bir tane de Azerbaycan'a ait bir nefer de yoktu orada. Bir tane basketbolcumuz var. Üçümüzü birleştiren de o boyda oldu. O niye? Ya burada da söhbet eləmişdi ki sen de ve sen yokuydun. Sami'yle söhbet eləmişdi. Ben dedim ki ben olimpiyada da fit idmançılar görmek istedim. Bizim basketbolcu maşallah. Üç mən boydadır. Onun idman olmur axı brat. Özə basketbol oyunu. Şakil oynuldu böyüdün. Başa düşdüm ey qardaşım. Şakil oyunun boyu 2.30'du. Bu da bəlkə səhsin deyirəm də. Çəkisi ona uyğundur. 23. Hə. Amma bu hiss olunur ki, stol boydadır ey qardaşım. Gəlib çıxmaz. Zaşitik. Olimpiyada da elə idmançı görmək istəmirəm də. Sən ifadə açılışında bu boyda insanı gördün də. Onu da görmək istəmirəm. O mesaj idi ki, görəcəksən qabaq. Açılışda nə qədər şey var idi, frikiklər var idi. Hamısını da nota verdilər. Paris üzü istədi. Qısa ki, Paris bizdən də üzr istəyib şeydən. Papadan düz istəyiblər. Yox, Azərbaycanda rəsmi olaraq Olimpiya prezident şey yazıb. Məktub yazıb ki, nazirə yazıb ki, Fərid Qabeyəz ki, üzr istəyirik, bütün tədbirləri görəcəyik ayınlamda. Bir şeydir, Sudandan üzr istədilər ucaya. Sudan himni qoymuşlar. Səhv qoymuşlar. Səhv himni qoymuşlar. Cənubun yerinə Şimali Sudan himni qoymuşlar. Yəni Fransa hər tərəfli hər tərəfli. Nə bilim, bu olimpiyada bir sənə adamın həvəsi yoxdur ki, nəyəsə baxım da. Yəni, bizim güləşlər mə baxır, mən deyəm güləşə gözləyirəm. Güləşdə başlayır. Başlayır. Şey nə oldu bizim boksör qara? Şey, qara dəyərli. Duruşun bir medal var da, birinci var hocam. Birinci cəyi. Yox, götürə bilər hep onu qızıla.
Ama rakipler o defemi direşmişti mi senden? Bizim boksçular niye hamısı Kubalı? Akasitsa 5 tane bizim de boksçumuz var. Boksçular hamısı ilk 1. round'u düzdüler. Bizimkiler niye var, boksçular? Var, boks, boksçular meşgul. Boks federasyonuna buradan seslenir. Bizim boksçular niye medal kazanabilir? Medal fixliyim mi? Round'u geçemediler. Yani onu görmem hemşire. Olimpiyada ancak kararları görür ya. Ümumiyetle Olimpiyada boks çıxarılmalıdır evde. Niye? Çünkü yani ha, o biraz çok dəxilsizdir. Eminle razıyam. Çok dəxilsizdir. Hal hesabı yani çok nipayatlı. Bırak bakırsan ha, görürsen ki ortada oyun gedib de. Hakimə belli 5-0. Bakırsan ki biri obesini döyüb, hakimə qayıdır ki 3-2. Ha, iPhone da bu arada bizim şey... Ha, təzə final, xəbər, update geldi. Update geldi. Podcastımıza ki, finaldadır. Finalda inşallah kızıl gözlüyor. Olmasa da Alfonso bence gümüşte. Gümüş şey vardır. Ha, boksu neye göre değil? Çünkü bir idman növçü. Mesela sen de sen uduzdun. İkimiz boks şey, dövüştük. Sen uduzdun. Sen dediler ki sen öyle bir şey aeroporttan kaydırsan ki aparat neticeler değişir. Bir gün sonra neticesi değişen idman növü necə yani ədalətli ola bilər ki? Bunu komentarlarda yazın da indi bəlkə biz zəif deyirik. Biz o qədər var. Peşkar deyir, həvəskardır. Va o şey adam. O işdə indi şeydir. Qanzad yoxdur baxmağa. Axırıncı qoruyucu az qala ki bədənin qoruyucu olmayan yeri yoxdur. Harasına vursun bu adam? Axırıncı dəfə Usyk'un döyüşü. Ya bunu eləyirsənsə boks döyüşmək istəyirsənsə ya döyüş ya da şey başımı deyəcək. Sən niyə görə razısan? Yəni bu hər şey qorucular var. Yəni kimsə kimisi vurur. Qan yoxdur, izlər yoxdur bədənimdə. Sən bilmirsən kim kimi döyüb. Judo var. Judo da belə kimono təsir edir, fərqləndirir. Orada judo şey deyir, mən sənə vurdum, xal gətirmirəm. Fən edirsən, fən sənə. Söhbəti yenə eləyəcək. Məncə konkret olmayan şeylər idman növləri arasında da olmamalı. Bir dənə sualım var. Axırıncı zəlim oldu deyə bizimki. O nə səbət oldu ki ona verdilər? Üçüncü şeydə o verdilər də ona. Hı? Elə bir ki, zəlim onu götürürdü fənd eləmək üçün. O özünü bıraxdı. Və ona təşərdən baxdılar ki, bu adam güləşmək istəmir də. Özü o idmançıda belə qoyundur, həqiqətən qoyundur. 8 saniyə verir, biz aktiv ol. Məsəl üçün, özüm üçün demirəm, düz deyək. Zəlim oddu, bu bizim üçün xeyirdir də. Amma ki, o birisi idmançı tərəfindən, məsəl üçün, tərsəsə fikirlər ki, zəlimə üçüncü şeydə onu verdilər və zəlim 1-0 qabağda da olduzdu. Yəni o oyunçu həqiqətən tupoydu da. 8 saniyən qalıb sən. Ha yalandan da olsa nə qədər yolla bilərsən sən yəni sənin bu. O dəfə şeyə bax. 1-0-da qabaqdaydı özdə. Ki görsən bir dişi Zelin buna fənd ata bilər. Çətin idi onu deyirəm. Zelin konkret bağlamışdı. Sağ olsun. Burdan Gürcüstan qonşularımıza. Çox sağ olun. Və Gürcüstanın Azərbaycanlıları. Sadəcə Gürcüstan demişkən o dəfə şeydə bax. Gürcüstan getmək lazımdır. O dəfə getmişdim, qayıtdım. Şeydi, o şeylərə baxdım. Judo tarixində ən güclü 100 İponda, kəsəcəyə Elnur Məmməd. Elnur da Elnur, Elnur Məmməd. Və Elnur bir dənə deyil, iki dənədir. 2 dənə olmalı. Axıra kim baxmadı? Bir dənə iki dənə olmalı. Yarım finaldakı da bombaydı, finaldakı da bombaydı. Finalda da şey onlar saymırlardı. Niyə? Ayaqdan idi. Yarım saniyə ilə deyəndə. O söhbəti Ələkbər dedi bizə. Burada istəyirəm onu danışım. Düzəl. Yox, Ələkbər dedi ki, düzdür Elnur Məmmədin o qızılından sonra da dəyişikliklər oldu judo da. Və indi judo elə bir hal alıb ki, yəni baxlası bir şeydir judo. Yox, qayıdıb da İstoklara qayıdıb. İndi Ələkbər bizə dedi ki onu, bəs Yaponlar bu idmanın papası olduğuna görə deyib ki, qardaş biz idmanımızda belə şeylər istəmirik. Belə fəndlər. Mən razıyam. İpon istəmirlər. Yox, ipon yox, ayaqdan. Ayaqdan. Yəni bəzi şeylər deyib ki, bunları istəmirik. Biz ona görə Olimpiya komitəsində çıxardıq. Olmaz. Ələkbərin sözündən sonra mən getdim biraz araşdırdım da. Bunu ancaq Qafqaslılar bilirlər. Başqa heç kim, ancaq gürcülər, bizimkilər və yox, amma bu söhbət deyir axı. Bu sən nəyə oxşuyur? Elə bil ki futboldan nümunə verim də. Barcelona 2009-2012 arası canavar bir dənə tik-tak oynayır. Hə. İngilislər qayıdır ki, qaqa, sizi çox güclü oldunuz. Hə. Tik-taka qulaq as da. Mən idmanı mən şey eləməmişəm, tapmamışam. Mən istəmirəm tik-tak oynayınız. Eyni şey idi. Oyunun prinsipi dəyişmir axı. Yox, bildi, sən taktikan dəyişsən axı. Taktika dəyişir. Ayaqdan götürmək oyunun prinsipini dəyişmək kimi bir şeydir. Niyə? Sən təzə qayda çıxarırsan. Yox, qayda deyil, taktika. Yoxdur, sən elə bil ki, Roman Qrik güləşində sən gəlirsən, sərbəstdən girsən. Sərbəstdən girsən, o söhbətdir. Yəni, judoda elə şey yox. Ayırsınlar da ya da bu. Judoda bunu 100 ildir fikirləşməyiblər ki, bir nəfər ayaqdan girişə bilər. Yoxdur, bunu ayırsınlar da sərbəst eləsinlər judonu. Sərbəst judo, bir də nə bilim, Japanese judo eləsinlər. Sumoda da misal ayaqda. Yaponların bütün idman növləri belə baxın, ayaqdan girmək olmaz. Ancaq kor girməlisən sən. O ayaqla oynayırlar. Ha, taekwondo var da, ayaqla oynamaqsan, get taekwondo ilə. Karateyə başa düşdüm. İndi bu judo yəqin ki dünən yaranmayıb da. Amma bu Qafqazlar yəni 2000-ci ildən bunu bu yana gətirib. 70-80-də də rahat bir 200 il var. Olsun 200 il, 200 il, 200 il indi heç kimin ağlına gəlməyib ki, bu qaydalar var. Ən təzə idmansan hansıdır? Sambo. Sambo. SSR-də yaranıb. Ən bombası da o da, konkret. Batan yoxdur. 200 il olub.
Yok sambo, sambo. Sumo yok sambo. Khabib Dagestan. Ben istedim ki sambo olimpiyatı olsun. Olsun. Olmalı. Ben ödüm de sambo olamıyorsun. Sambo da yani. Özür UFC'de de gösterir ki. Yani sambo. Bütün yani sambo. O da demiştim. Martial'da sambo'nun şeyden bilirlerdi yani. Fedor Emelianenko. Sonra Habib Nurmagomedov. Görmen de düzgün olmaz hani. İslam. Çünkü orada kan dehşet soktu da. Harada? Bir boşa. Sambo'da. Ya güleş de atırsan da böyle. Ha, güleş forması. Orada grappling de. Ona grappling, grappling değillerdi oraya. Çok zor. Jujutsu'nun öyle belki daha böyle Kafkas gibi. Prosto onlar formada olurlar değil mi? Yani. Judo formasında tipi olurlar. Prosto grappling. Çok. Güleş forması kimi formadı? Sadece grappling değil. Sonra kim fenomen oldu olimpiyatında? O atıcı. Leon Meyşan oldu. Yok yok şey. Türk Ali cibinde. Dikçi. Dikçiydi ne? Dikçi. O Türk'ü değil ama. O sen o vibe'da hype'di netse. O vibe. On vibe'ı. Yo, on vibe'ı... Türk'ün? Ha. Ve çok hype'landı. Ama ki o adam özü... Yani... Ya işte bir yiğit işte şeyler değil, kadına göre kazandı medalı. Çünkü özü 13.'üydü. Ne diyorsun? Yani o kadar bomba atmakla yani medal kazanmayıp da. Hanımın halına göre medal kazanıp. Özü 13.'üydü. Yani öyle bomba atmakla 13. oldu da. Ha, bunlar Kamanda növünde 3. yeri oldular. Ben bildim bu Ferdi növünde. Ben bakmamışım ona göre posta şey gördüm. O posta duruşuna göre şey. Yani duruşu. Ama o birinci yer kazanan kız var ya. Kariyalı. Ha. Onu hype elemeye olay. O pikti. 50 cibinde böyle. Kral cibinde durum böyle. Onun evvel çeşitlerine baktım ben. Bir tane fil kuklası var. Fil kuklasını takır böyle. Özde Şahit'te söhbeti vardı. Sonunda bir açık sinesi. 3D gösterdi, ne gösterdi, böyle bir şey teması vardı. Akra kim okumadım onu. Ama burası atıp ağırdan olmadı ki bu adamın böyle şeyi. Bizim idmançımız. Özü kazanmayıptı onu. Onun için diğer oldu özü ümumide. Ama en bomba yani böyle benim için o bizim hamile hanımımız. Yayla işte Gülüm Ozan. Yani o pikiydi. O ne geldi? Bu feminizmin pikiydi de ben için. Bak feminizm benim için budur. En kadın hamile diyor. Gördüm onu. Neyine daha? Bir mərhələ keçdi. Növbəti mərhələdə ama çok favorit duzdu da. Çok adam yani. Hadi ha. Bu şu hamileydi falan ama yeni çıktığı da gösterdi. Bizde o 2000 idi yoksa 90... 2000, Atıcı'da Zeynfirli. Ondan sonra hala yok da. Yok, Yayla Gül Azerbaycan idman tarixinde kemandan ox atma ilk defa MP'ye çıkan xan. Ümumiyyat, o neydi? Zeynfirli Atıcı. Zeynfirli Atıcı. Tapancaydı. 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 Ox atmaydı o. Yok. Tüfeng gidiyorsa tapancaydı fark. Ben çok meraklı. Kim fikirleşir ki tüfeng ve ox atan olmalı da olimpiyonlarında? Ox atan okey, tüfeng niye? Tüfeğin de lazım orada. Birden birinin okuna vuramırsan da tüfeğinle vurmak lazım olur. Ben sen kimi olup vurursa kardeşim. Tapancaydı. Amerika için de. Böyle bir meme de var ki, o kişi medallar idi shooting'de. Amerikan koyuyorlar ki, Amerikan sıfır medalı var. Bəs deyirlər ki, Nəcəb Amerikadan sıfır medalı da shooting'de. O da yazıb, bir de yazmıştı ki, bəs deyir, çünkü məktəbdə keçirilmir şanı. Böyle dar fidanla zarabat edeyim. Biz bu il məncə şey maksimum rekordumuzu qıra bilərik, yani fədədə. Bugün 2 kızıl, bugün 3.'ünü götürsək, güləşdən də 2 dənə gözləyirəm mən. Bak güləşdən həmişə biz çox gözləyirəm, ama maksimum 1 dənə olur. 2 dənə gözləyirəm, 1 komanda olaraq bizi... Rafiqi gözləyirəm, Rafiqin 8-sində bir dənə Amerikalı var, o gəlməsə... Yo, açıqı mən indi Rusiya yoxdur deyə bütün medalları gözləyirəm. Yəni Kubalılar ancaq ağır çəkidə zordur. Qısa ki, Kubalı idmançı Lopez'dir deyəsən, 5-ci medalı alıb rekord qıra bilər. Hətta Kubalılar şey, Porto Rico'ydu, Kubalı şey, Şərif Şərifov ağır çəkidə aparmamışdı 2012. Onda Lopez Porto Rico oldu. Porto Rico. 5-ci qızıl medalı alsa. İndi bütün başlayırlar, onda növbəti dəfə danışaraq ki, görə güləşdən oldu. Amma güləşdən həqiqətən gözlənti çox. Bir tərəfdən adam 2 dənə medal olmamağına deyir ki, 2 dənə azdır. Bir tərəfdən 2 də qızıldı. Cəbrayıl gəlmədi. Yuxarı. Cəbrayıl da gör. Bıx saqqal söhbəti idi orada medallarda. Keçək ikinci şey temaya. Qarabağda Çempionlar Liqasını başladı. Və Çempionlar Liqası bu il çox əndirabadi bir sistemlə hərəkət edir. Yaxşı mövzuya qayıtdıq. Bir abur tutdu. Bir 5 il baxaq, 5 il baxaq. Bəyək öz aramızdan. Razminkamız idi. Konkret 5 il baxmaq lazımdır ki, tutasan ki, burada nədir, nədir. Hələ, Emin hər dəfə başlasalar, mən hər dəfə, Emin burada başlasalar, Süleyman orada başlasalar, hələ də başa düşə bilmirəm. Oxudum da, temanı tutamıyorum ki neye lazım? Praktis eləmək lazımdır, praktis. Hadi ben neye lazımdır bu? Ben, komandalar niye 4 defa birbirine oynasın? Niye bu bölünür bir tablitsiz ama birini 1'den 8, 8'den 16 bölünür? Ben de sen aydınlık veremiyorsan buna böyle sese gidiyor, Qarabağı təbrik ediyor. Yani Ludogorets'i de aparabilir konkret. Çok güclüdür. Ludogorets? Ludogorets seferde, yani burada çoğun Qarabağ qələbə kazanacak. Ama ben eksine fikirləşirəm. Yok yok, burada çoğun qalibə kazanacak. Çünkü Ludogorets səfərdə heç oynaya bilmir. Heç sağa. Sıfır.
Bolqariyada Berbatov, mən Bolqariya futbolunu Berbatova görə tanıyıram. Yəni Bolqariyada nə futbol olar? Bolqariyada bu 13 il dəblə çempion oldu. Keçən il CSKA Moskva hədiyyə elədi çempionluğu və onlar çempion oldular. Ən çətini Sofia. CSKA Moskva hədiyyə. Moskvada bura gəlir. Bəcə Moskvada hədiyyə eləyir. Nə bilirsən? Ginner vse kupil da brat. Hə, CSKA Sofia. Ziyayağı səkirdi. Ən çətini çempionluqları keçən il oldu. Amma keçilməyəcək rəqib deyil yəni. Prosta bir dənə məsələ var ki, burada 100% udmaq, sıfıra qarşı udmaq lazımdır. Ya məncə Juninho tək ayaqla. Bundan sonra düşür də ha. Bundan sonra play-offdur. Play-offdur var elə. Hə, play-offdur, play-offdan sonra. Amma artıq konfrans liqasının qarantisi. Keçsək rəqib kimdi potensialı bizdə? Fənər Zalal ola bilər? Yox, Fənərbaxça əsas yoldan gedir. Qalatasaray ola bilər? Qalatasaray eyni yerdədir Qarabağla. Və Qarabağ Qalatasaraydan etik hal olaraq yuxarıdadır. Və üzləşə bilərlər? Yox. Belə Young Boys var, mən gözümdə kəsdirmişəm. Liqaya 3-0 ilə başlayıb və Qarabağ üçün əsr yemdir. Bir dəqiqə at qabağına Qarabağın parçalasın. Dinamo Zagreb. Keçən il... Çətindir. Yox, keçən il 32 tur 2-ci yer idilər, 3-cü yer idilər. Emreli çıxdı orada. Ha, Emreli getdi. Şey, Almanya getdi. Bilmirəm, amma dəqiq hərarə edin, amma o müqaviləyə xitam verirlər. Yəni elə şeydir. Bu yeni formatda nə istəyirəm şey deyim ki, komandaların sayını artırmaq, məsəl üçün də indi 32-dən 36-ya şey edib, artıb. Bu, keyfiyyət olaraq bir şey vermir də əlimizə. Yəni ki, daha keyfiyyətli komandalar gələcək, nə bilim, İngiltərdən 7 komanda gələcək, 8 komanda gələcək kimi bir şey vermir əlimizə. Və daha çox oyun o demək deyil ki, daha çox izlənəcək. Onsa Çempionlar Liqası açıq danışaq ki, açıq danışaq ki. Açıq danışaq. 4-də 1-dən sonra, 4-də 1-dən sonra başlayır və 4-də 1-dən sonra zaman ona baxmağa çalışır. Və sənin eləyə biləcəyin maksimum bir şey, yəni, necə deyim ya, o cütlüklərdə bəzi şeylərə fikir vermək. Nə mənada? Necə maraqlı eləyə bilərsən? Qardaş, 3 il dalbada City Real oynamasın da. İstəmirəm. Salmada. Onları polislərə salmada. Salmada, hə, salmada, salmada. Maksimum finalda görüşəcək. Hə, qoy finalda oynasın. Ay, mən razı. Mən nəyimə lazımdır? Prosta 3 il dabla Real Bavariya izlədik. Adam iyrəndi. 3-cüdə də deyirsən ki, bəssdir. Prosta uca futbol onsuz darıxdırıcı olur, nə məndə daha pragmatik olur. Hamı hesab oynayır. Qruplar olanda isə, məsəl üçün biz bilirdik ki, birinci 3 tur liderləri təyin edirdi. Biz bilirik ki, birinci 3 turda məsəl üçün Real, Barcelona, Arsenal, nə bilim, bütün belə lider komandalar. Arsenal çəkdin ki, hə. Yox, birinci 3 turda, yəni 9 xal qazanmaq üçün oynayırdılar. Sonra da başını buraxırdılar. Ay, sonra başını buraxırdılar və heç əsasat. Amma o birisi 3 turda o ikinci, üçüncü, dördüncü yerlər bir-birinə mübarizə apar. Və maraq bunda bu. Onun şotuna bütün tükləri Manchester United-dur be. Bütün tükləri. Başakşehir belə Manchester United. Amma bu, amma indi. Yəni bütün komandalar, yəni çıxmaq ehtimalı olan komandalar prosta bir səncədə quru hesab oynayacaq. 0-0, 1-0, 1-1, 1-0. Va belə ancaq mən belə fikirləşirəm. Çünki futbol olmayacaq. Yəni ancaq quru hesablar. Yəni mən bunu belə görürəm. Görək də bu şeydir, bəncə görək də bu sınaqdır konkret. Görək nə olur. Mən adam bir şey deyir. Superliqa olsaydı bundan mərfət deyil. Superliqa qarşıydılar. Hə. Superliqa yazdılar. Hə. Ya bu görək nə olur. Mən şeydir, Salahın favorit də vermək olmur. Baba səsində de eyni torbadadılar ya, yox bilmirəm dəqiqə. Bologna Stuttgart. Kim deyə buna baxan? Mən. Come on da yəni. Açıq danışır. 5 dənə o adama da 5 dənə oyunçu satıblar. Kim oturub ona baxan? Ya konkret bir alıcı. Mən Bologna Aston Villa-ya da baxmaram ha. Açıq deyim mən sənə. Aston Villa şu bir abursu başlayıb sezona. Yəni mən onların treninglərinə baxdım şeydə bu. Dünən də Klub Amerika 1-0 uduzdu. Mən baxdım ona bilmirdim heç onu, amma yəni ikisini də uduzmuşdular yəni. Çem odur ki, ümumiyyətlə, və sən deyirsən, məsəl üçün keyfiyyət söhbəti deyirsən ki, İngiltərədə 7. İngiltərədə hansı 7 komanda? Aston Villa Konfrans Liqada Maccabi ilə dirəşir, Olympiakosu uduzur ya bura. Kür İngiltərə çempionatın başına keçir, Aston Villa çempionat qasına çıxır da. İngiltərədə hal-hazırda yəni güclü olan 2 komanda var. Liverpool-dur, bir də City. Deməli Liverpool o deyil. Sual altındadır da. Yox, ən azından son 5 illik bir götürsək, okay, yəni komanda çıxırdı və nəticə göstərirdi. Maraqlon göstərən. Üçüncü komanda nəticə göstərən. West Ham komandası oldu. Getdi Konfrans Liqa uddu. Hamı bizə gülürdü ki, nə odmusuz? Çıxdı da Aston Villa. Sastavı da bizdə gülürdü. Son 5 ilə baxırıqsa Chelsea-nin orada daxil elədi. Chelsea-nin kuboku var. Chelsea. Tottenham ara düşdü. Acan? Tottenham ara düşdü. Tottenham qəşə bir dənə liqa düşdü. Shit League. Tottenham çıxır. Gədir yanında başımız. Eyni şeydir. İtaliyadan. 7 komanda İtaliyadan gəlsin. Yox, yəni bu Udinese nə edəcək? 4 komanda söhbəti zor idi. 100% 4 komanda pikdir.
Məsələn, İtaliyadan tutaq ki 6 dənə 7 bazazat deyirdilər. Onda 4 dənə komanda gəlirdi və mübarizə olurdu. Premier Liqada 6 dənə 7 dənə Big 6 dənə əlavə biri də qoşulurdu onlara filan mübarizə olurdu 4 yer uğrunda da. İndi sən ucu eləmirsən performansa görə 5 yer, bəlkə özünüzü yaxşı aparsanız 6 yer zad. Keçən ildə yadınıza gəlir söhbət edirdik ki, burada İtaliyadan 6 dənə komanda. İtaliyadan 6 dənə komandanın nə işi var Çempionlar Liqasında? Çempionatda 18 dənə 3 komanda seçilə bilər. 20 dənə komanda var çempionatda. Yəni 3-də 1-i gedir Çempionlar Liqasında. Bu absurddur. Kim odur ki, ümumiyyətlə, mən başa fikirləşirəm ki, bəzi çempionatlarda əgər çempionat özü zəifdirsə, komanda azaltmalıdır. Ümumiyyətlə, Çempionlar Liqası 36 yox, o 24 komanda olsun. Az olsun, bomba olsun. Fransadan mən, Le Havre, Le Havre, neyin edəm? Rems çıxacaq, neyin edəcək? Brest gəldi, Brest neyin edəcək? Brest neyin edəcək? Yəni 6-0, 7-0, 8-0, gələn-gələn döşəyəcəkdir buna da. Yəni neyin edəm mən onu? Səncə deyib, kimi sual verir ki, Qarabağı mən neyin edəm şey? Futbol ölkəsi deyil, hə? Oynaya-oynaya keçir də, yəni çürür, keçir qabağa da. Bu heç nə eləmir, prosta PSG-nin şotuna getdi Le Havre-la, Le Havre-la hamısına eçiş oynadılar. Getdilər 4-cü tutdular. Şo, bir çempion. Elə bil ki, fikirləş ki, Qarabağın şotuna, indi Qarabağ reytinq halını filan qaldırır eləyib ora-bura. İndi bizə 4 komanda gedib tutaq ki, 2 ildən sonra 5 komanda gedəcək. Hə. Kimsə hazıra qonacaq da. Bu liqa da 5-ci yerdə. Arazın 10 dənə klub var onsuz da. 5-ci yerdə tutmaq nə var heç nə. 5-ci yeri aparırsan şeyə. 25 xal yığdın 5-ci yerdə tutursan da. Bunun görə bu buna qapalı sistem məncə vaxtıdır. Yəni Real Madrid və Florentino Perez çox deyib ki bura. Çox çox vaxtında elədi o Jeniyanı. Məncə tam vaxtıdır qapalı liqanın. Açıq mən eləyəcək olar, eləyəcək. Yox, mən ən yəni buna qarşı çıxmışdım əvvəlcədən. Söhbət olanda dedik ki, bu nədir? Bir dənə futbolumuz var, onun da bilin varlılar üçün ləriz daim nə oldu? Amma indi baxıram UEFA nə edir, FIFA nə edir? Deyirəm, onlar Perez düz deyirdi. Zordur, qoy belə. İndi mən sənə bir söz deyim də, sənin bu dəqiqə baxdığın və xoşuna gələn liqanın əsasında Real Madrid qoyub. Çempionlar Liqasının əsasında Real Madrid. Yəni Real Madrid nə vaxtsa bir diviziyon eləyirsə, tarix bunu göstərir ki, bu düz diviziyondur. Bilir, bilir. Yəni 2 il gec, 2 il tez, onsuz da olacaq. Eləyəcəkdir, eləyəcəkdir. UEFA-nın da böyüsü qoyacaq. Yəni FIFA özü, UEFA, UEFA, bir sənəcə, mən orada ləzzət eləməyən şey oydu ki, klubları birbaşa təhdid edir. Ürəyvə salmaq. Federasiyalar təhdid edir ki, qoqa, yəni sən orada getsən belə eləyəcək, sən orada getsən helə eləyəcək. Yəni, nə oldu demokratiya? Danışanda adamı kəsirsiniz ki, bizdə demokratiya, bizdə elə, belə, nə oldu? İki dənə komanda getmək istədi, başladınız ki, bəs şeydir, sizi liqadan çıxardaraq. Hələ milli komandanı deyirlər ki, oyuncusunu buraxmaraq dünya çempionatına, Avropa çempionatına. Milli komandaya nə dəxli var ki, soruşmaq. Yəni, burada tema odur ki, yəni, mən Avropa çempionatı olanda, biz podcastda yığışanda, mən onu demişdim, yəni, bu zəif komandalar çoxdur ki, hə, zəif komandalar çıxmalıdır özünü göstərməlidir. Bir səncə, çıxsa da zəif komanda, bu zəif komanda futbol oynasın. Zəif komanda çıxır nəticəyə oynayanda, Çempionlar Liqasında, mən əsəbləşirəm də. Allah, neyə, niyəcəksin sən? Başa 8-də 1 finaldasan. Götür bu. Özünü vur, tut. Brügge kimi. Hə, Brügge kimi. Amma Brügge oynayır, kimi. Yəni, Brügge gedir 4-0-0, amma bütün gün ucumdadır da. Bütün 90-10 dəqiqə komanda ucum eləyir. Bax, getdilər qrupda, yadında da 4 tür qol buraxmadılar bax şey. Özü də biri var qol buraxmadı 0-0 deyir. Ya da Səsidat keçən eləmişdi, Səsidat. Qəşəng performans göstərdi. Oynayır da, biri var sən oynayırsan. Amma gəlinlər başqa komanda çıxırlar, otururlar 0-0, sıxırlar. Daha belə baxırsan, İtaliya komanda, İngiltərə komanda var ki, belə futbol oynayır. Yəni, niyə lazımdır? Yəni, sən 10 seçdə eləməyəcəksən. Yəni, finala çıxmayacaqsan. 4-də 1 maksimum sənin üçündür. Hə, oyna da, oyna kişi kimi, oyna kişi kimi ucuzdur. Heç davriyə ilə qaldırdı. Mən istəyirəm, biraz valmanı dəyişim sənə tərəf. Bir də baxdım Prometheus verilişində. Mənə sənin daha şey, sənin də top 10-un maraqlıdır. Mənim top 10-um, Azrep'də. Azrep'də. Ondan denəndə bir dənə. Ondan birə doğru. Bir nömrə ekspert. Ondan birə doğru. Hə, ondan birə doğru. Uydu, deyəm mən bu fikir. All time eləyir. Hə, deyirəm, yaxşı 95-dən. Hə, olsa 95-dən var da. Yəni, 95-dən all time. Hə, davay, all time-də mən ekspert birinci yerdə görmürəm. Yaxşı da, ondan başlayacaq, sən də soruşursan. 10-cu yerdə. Mən 10 dənə tanıyıram da, bura deyirəm. Sən burada 10 dənə tanıyıram. Qrup yoxdur, məsələn, dəyirmandır, nə bilim, misal üçün. Qrupları yox. Qrup, qrup dənə. Şəxsi, ya Elmir deyəsən, ya da Milli Yusuf deyəsən. Oradan misal üçün, ya Ebidi deyəsən. Bəlkə mən birdən ona eləyəm, belə daha rahat olam. Yaxşı, sən birdən, birdən. Bir ekspert. Ya, onda o düzgün çıxmır. Sən ondan bir elə. Mən səbəbini deyəcəm niyə.
Yaxşı. Birdən kimsə yaddan çıxdı. Yo, yo, yo. Çünki o bir sən əgər ən yaxşını filan bilirsənsə, sən ki orada sıranı tərtəsən. 6 7 8 9 sən. Gə belə idi. Onda nəticəm belə idi. Mən orada list edərsiz bizim. Keyfiyyəti sala-sala gəlmə. Bildim. Qaldıra-qaldıra get. Uğurlu karyeranı mən saymıram. Sırf nə sayırsan bəs? Rap bacarığı və treklər. Çünki bəzi rapperlər var ki, onların treklər çox əjdahadır. Sən şair, biz şair axtarmırıq. Şair demirəm, trekləri. Sən şair axtarırsan. Yox, trekləri. Treklər nə deməkdir? Trek zordu. Mən sənə deyim, bax misal üçün də Prometo ora 3-cü yer Aydı qoymuşdu. Mənə görə Aydının qəşəng trekləri var, belə də özü də bomba oğlandı, amma mənə görə ilk 10-luqda deyil. Amma uğurludur. Uğurlu karyerə baxanda, hə, uğurludur. Ayı 3-3-lüdədir. Hə. 2-3-lüdədir. Hə. O indi uğurlu karyera, ulduz olmaqdır. Məsələn, üçlüyü də, dördlüyü də ola bilər aid. Karyera baxımından. Protonda bizim Azrek həqiqətən pis gündədir. Amma track baxımından. Çünki Azrek çünki aid repin 6 il başını bıraxıb gələn adam karyerada ilk üçlüdədirsə... Burad 4500 nəfər yığıb. 3 dənə konsertdə, 3 dənə konsertdə. Hə, 3 dənə dalbadalı konsertdə 10000 nəfər yığan insandır Burad. Mən düşünürəm, mən də yox, mən deyirəm ki, əgər yəqin ki onu. Yox, yox, demirəm. Amma o tam hip hop da deyil, tam rap də deyil. Aydın belə mahnıları var ki, elə bir bədiyədir. Mən yəni hətta mən Ayda şair kimi baxıram. Şair kimi çox zor şairdir. Yəni qəşəng qələmi var. Mahnı sözləri. Qəşəng gələn bir dənə rap var idi, ancaq sevgidən yazırdı. Sonra ictimai çıxdı, hıdı-dı-dı-dı elədi. Karat da sevgidən yazırdı. Karat çox pis yazırdı. Yazırdı amma. Aydın sevgi haqqında yazdığı hekayələr biraz daha üç səviyyədir. Yox, daha səviyyədir. Üçü daha çoxdur yəni. Yox, razıyam sən. Neyse, başda ondan görə bilmiyorum. Amma açıqlamasını verdən sən şair axtarırsan, yoxsa... Deyir də, deyir də. Kariyer deməyəm, sıfır rap. Əslixan mənim üçün top 10-luqda deyiləm, Əslixanın treklərinin 90% hamısı 5-6 milyon. 5-6 milyon. Qəbədi, başlayaq Seybudan 10-cu yerdə. 10-cu yer, qəşəng. Tamamsan Seybudan, sus trekinə qulaq az, bura pik. Seybu, qəşəng. 9-da... 9-da, 9-da... OGB? Yox, yox, OGB. OGB biraz yuxarıdır. BIG. BIG o Amerikada bura. Seybu, qəbələ eləyədə, plus minus Seybu, Rio, Efraim. Rio kim? Rio, Efraim. 9-8. 9-8, Seybu, Rio, Efraim. Uğurlu trekləri mən sayıranda, mənim üçün də uğurlu trekləri. Lil Orxan. Nəyisə döyüş. Dəcə Rio, deyən Seybu, Rio, Efraim. 6-cı yerdə. 7. 7. 7 də sənə. 7 də sənə. 19 8. Ha, 19 8. 7-ci yer, 7-ci yer. Bura çox çətindir. Siz mənə pis nəzər salırsınız. Otobüs fikirləşməyəm sən ki, ən yaxşı rəfiqə. Heç var, mən ən zəhləm gedir. Hamı məndən soruşur, misal üçün, mən çox vaxtı... Onda otur fikirləşir. Amerikalıları misal üçün, mən rahat deyə bilirəm. Amerikalıları mən də rahat deyərəm. Kimsə nə görə? Çünki material çoxdur. Bizim rəfiqələr də material o qədər çox deyil deyə. Amma ona görə deyirəm. Seçirsən də, yəni, baxırsan, bu niyə, bu niyə. Ona görə, birdən aşağı düşsək, mən rahat eləyərəm. Ondan rahat, rahat gedir. Bəs sən rahat olmalıdır, yox, burada rahatçılıq yoxdur. Efraim. Daşı belə eləyək. Davay tak. Seybu, A4, Rio. Seybu. A4-ü 9-a qoyun. Hə, Seybu, A4, Rio. Efraim. Efraimin əsadı Efrail zat döyür. Yox, fikirət. Fikirət deyil. Efraim, nə? Bəlkə ona uyğun qoyun. A4, Rio. Rio, sonra Epi. Epi 7-yə. Sonra Efraim. Sonra. Bir dənə tezdən deyə, brad. Seybu. Aha. A4. Rio, aha. Epi, aha. Efraim. 5 oldu bu. 6 oldu, 5 oldu. 5 tane kaldı. Ha. Tak. OGV. Erzi yakın 2-3 dikte değil. Saçtırma da. Yadına sağlamız. OGV. Aha. 4 tane kaldı. OGV. Okaber. Güzeli bir Jose olmuyor. Buster. Jose Expert. Buster. RG yoktu senin için bombukta. Kukaş burada niye bir tane de host uşağı yoktu? Sen hostları fethedeceksin. Çok grupları istemedi axı. Yo da uşağlardan deyirəm. Yo, mən host grup olarak hoşuma geldi. Yani Qaradan Rap'in hoşuma gelmedi. 10 tane. Yo, tek son demirəm. 1-2 tane track'i var ki hoşuma geldi ama yani, kariyerası hoşuma gelmedi. Qaradan ümumiyyətlə heç bir soul track'i mən hoşuma geldi. Okey mi sen de?
Prost, mən heç onu deyən tanımıram. Mən siyahı eləyə bilmərəm. Axırda da mən deyəm. Valla. Belə siyahı eləyə bilmərəm. Amma, yəni, Xosey həmə, mən Xoseyin məsəlçində 2-3-2-yə qoyaram. Konkret bir yaxayan varsa. Biz, Xosey hamının 2-3-2-yində olur. O səbəbi, biz sən necə izah eləmək olar ki, yəni, rapin, yəni, necə deyim ya? Məsəlçün, hər hansı bir şey gəlir, evdə istifadə elədiyimiz. Marketə birinci A adı ilə gəlir də, tutaq ki, A adı ilə. Və ona heç kim sonraki çıxan firmaların adını demir, deyir elə A. Bildiniz necə, məsələn, Feri. Heç kim qabiyan demir. Məsələn, sizə də evdən Feri lazım olur, qabiyan lazım olur. Sən qabiyan alarsan. Heç kim demir ki, məsələn, qabiyan şampun al da. Xosə də elədi. Azərbaycan repisi. 100%. Yəni, gəlib adı qoyub və... Xosə papadı. Ona görə məncə hamının işləyində olur. Mən... Əvvəl qulaq asırdım, dediyim kimi, yəni host qrup olaraq deyə bilərəm, ayrə bilmərəm. Host qrupunda sənə yazma gələ. Hə, qulaq asırdım yəni onlara o vaxtı, amma ayrə bilmərəm. Niyə? Çünki nə Qaraqanın solo kariyerəsi, nə Aydin solo kariyerəsi, nə Prometin solo, heç birini mənə xoşuma gəlmir. Yəni, heç birini mən ilk ona salmağa şey eləyə bilmərəm. Okaber. Sonra yəni, Okaberi... Vaxo indi deyə səndən ki, ilk onluqda deyirəm. Vaxo, Vaxo rap deyə bilir. Okaber də niyə? Okaber çünki bir növ hostla əlaqəsi var idi və hostun davamı kimi idi. Yəni host ortadan itəndən sonra hosta qulaq asan adamlar Okaberi çox sevirdilər. Ona çox rahat qulaq asırdılar. Okaber hostla bir yerdə gəlmişdi. Ay sağ ol. Yəni host yoxa çıxdı. Yox, Adden idi. Host yoxa çıxdı, amma Okaber karyerasını davam elədi deyə hostun dinləyiciləri çox bir böyük bir qismi Okaberdə bəyənirdi. Həm sözlər olsun, həm Qaraqanla falan bir yerdə. Çox yaxın idi hostun elədiyi repə. Ona görə mən 5 dənə deyə bilərəm maksimum, çünki 5 dənə tanıyıram. Bir də ekspert, əlbəttə ki. Ekspert də... Ekspert. Mən ekspert demişim. Ekspert ayrı yazıldığı üçün. Əbiyyirəm, ekspert mən ekspert deyirəm. Xose kimi, bir sən necə, fərqli, məsəl üçün, hostdan sonra boşluq oldu, güydü. Azərəbdə güydü, boşluq oldu. O boşluğu demək olar ki, ekspert bütün hamısını doldurdu. Yəni, ekspert ümumiyyətlə, Azərəbin gələmini dəyişdi. Hə. Və fərqli bir janrın əsasını qoydu deyə bilərəm. Necə Xosə əsasını qoymamışdı. Ekspertdə fərqli bir... Sənə deyəcəklər ki, Xosə əsasını qoymayıb. Anar Nağılbaz qoyub. Yox, Anar Nağılbaz o əsas rapin əsasını qoyub. Xosə isə göstərdi ki, rapi yaxşı da demək olar. Ona qarşı şeyin də ya da rapi konkretdə. Yox, bəlkə də kim desə məsəlçün də, deyim də, Mərdəkən kəndində kimsə reper olub. Anardan da əvvəl. Amma Xosə, yəni Anar Xosə qədər məşhur olmayıb da. Bəxt Xosə qədər iş görməyib. Anların 2 dənə trekin səbəblərsən, Xosənin 22 dənə trekin səbəblərsən. Oğraq yalan deyəm, məsəl üçün. Xosənin trekləri dillər əzbəri olub. Yuvralcım, mən üçün günü sən Xosənin üçə qoydun. Bakını hansı? Xosənin sən üçə qoydun da, yox. 3 ya 2 dedim, hə. Mən üçün Xosə 1 dedim. Məsəl üçün, günü bu gündə Bakının hansısa restoranda və yaxud gənclər əylənəndə fərqi yoxdur. Gəl danış olmalıdır. Hə, 18-dən 38 yaşa kimi gənclər əylənəndə ən azından bir dənə Xosey mahnısı gedir orada. Mən Xosey bir sənə görə ki, həmin gecələrdə. Biriyə qoymadım, çünki mən dedim kariyerə baxımından, hə. Söhbət budur ki, 100% Xosey. Orada ekspert mahnısı gedmir də, burası. Ya da pasteri mahnısı gedmir, Xosey mahnısı gedir. Ekspert mahnısı bir sənə vaxt gedəcək. Bizim pakaliyanın, olabilir. Bizim uşaqlarımızın misal üçün 20-30 yaşı olanda onlar uşaq pasteri qulasacaqlar, ekspert qulasacaqlar. Bizim listimizin o qədər önəmi yoxdur əsasən. Mən misal üçün məsələn listimdə misal üçün ora 5 dənə tanıyıram cəmi. 10-cu say bu ikonluqda olardı amma misal üçün də Riozat onlara qulaq asmamışam deyəndə bilmirəm amma ora Elmiri salardım dəyərmanla tək. Dəyərman bizə göstərmədim qardaşım. Tək sad Elmiri bir dənə salardım ora. Mən Elmiri çox bəyənirəm. Mən uşaqlarda çox bəyənmişəm. Sırf dəyərmanda Elmiri. Elmiri idi məndə də. Sözü yazan Elmir 4 idi orada əsasən dəyərmanda. Amma o sözləri yazmağa nə var idi? Orada anar var idi. Onlar ən babat manasansıdır. Yox, Qarabağ yox. Onu onlara yazmayıblar. Onu bir dənə türk qaqaş yazıb. Yəni, qutardı da. Yəni, Rio'nun indi yazdığı tekstlər ebidi maalesef. Görürsən, Sos kimin fikir olub o vaxtı? Yəni, çox kümak ki, Xosiyandır. Yəni, Xosi yaza bilir. Xosi istədiyi şeyi yaza bilir. Amma o birisi rəqbirlərimiz, misal üçün, əgər biz belə underrap getsək, yəni ümumiyyətlə, qafiyyə sistemini az rəpə gətirdi Cəzə 22. Onu kimisi tanıyır? Fuad Zirvə. Yəni, Cəzə 22... Meyxanaca da noxşadır burası, Fuad Zirvə. Yox, Fuad Zirvə. Cəzə 22, ümumiyyətlə, 2000-ci illərdə, 2007-də, 6-da, azadda elə qafiyyə edirdi ki, Azərbaycan dilində ümumiyyətlə, şehirlərdə belə qafiyyə yox idi. Amma onu eləyirdi, təzə bir şair idi, onu da deyək. Şair yox, rap eləyirdi insan. Konkret şair idi.
Uran'ı sallardım dediğim gibi. Elimi de sallardım. Uran, bir de yani ilk 5 diye Ercin'i girin. Ama bir tane kör zabit ele besti. Yok bak, olmur değil. Yine bak kariyer olsaydı ben de Uran'ı sallardım. Olmur ama değil. Skill flow skill, ben de. Yani skill'su yakışık da yapıyorum. AD. AD? Yani Uran... Yani indi ben de bilmiyorum ne yapıyor. Ama ben de AD'sine göre derim onsuz da. Yani Hosa'nın tracklerini mi? Ercin mi? Ercin ne diyor salmadın? Ercin. Sen çünkü... Ben Ercin'in dostluğu ilir ama Ercin'in tracklerini. Ele onu yüze salmış sen. 90% beğenmirem. Ercin senden gelip dostluğu postsun. Yok özür dilerim. Bir de şey Burak, bu regem görende ben başım harap olur da şey rapper adında. Rapper adında regem gördüğüm ben başım harap olur. Niye? Hiç araştırmıyorum da. EP 420 zat var ya Türkçer'de zaten. EP 420 bizde değil. Bize de. Ha, yani o 420 şey değil. 420'di. Kurul adıydı. O grupuydu. O grupuydu. EP. Ya bilmem Bratman yazdı. 420 demiyor. 420 okuyordu da. 420 bir sene. Ben 420 okuyorum. Ha bilirim. Ha, o grupuydu. O var evvel kimiydi? Oydu. Bir tane. 400. Rıza. Rıza'ydı. EP'de de. Ben yaraştırmıyorum Legami. Legami hiç yaraştırmıyorum. Ama 20 yaşlı uşaklar dediler. 420 denen böyle meşhur bir şeydi. Koydular kendi gruplarını böyle. Hatta 5 trackli faaliyet etti. 5 track, 6 track bıraktılar, pul evet. Kazandılar, dağılıştılar. İl yarım gitti onlar çok yetmedi. Pul kazandılar. Popo. Yakinç. Az rapte hardadı pul Burak, onu bir tane izah edebilirsin. Sponsorlardan, reklamlardan, private tusalardan. Ama mesela bu yakınlarda Orhan'ın olacak private tusası. 100 nəfərli, 150 nəfərli. Böyle bir tusu yıkıldılar, prosto. Bir sen sənətçiyle, biri var sənətçi səhnədə, biri var sənətçi çağırırsan. Bir de var ki, 50-50 vıra-vıra sənətçiyle. Hə, oxuyur sənətçiyle böyle içine. O gecədə bir 200 dənə story çəkilsə, aydınən. Çıxsa da, evet. Həm popüləri olur. Onun ətrafı var. Orxan Zeynalın da Azrep'ə olan tövbəsi oldu ki, Orxan Zeynalı Azrep'ən Azrep dinləyicilərinə konsert mədəniyyətini biraz gətirdi. O hostdan gəldi axı amma hostun da konserinə çox adam gəlirdi. Tabutla, mobutla gəldilər. Gətirmən demirəm, gətirmən amma yəni canlandırdı. Dəcə canlı. Yox, konsert yox, Hosen konserti bu. Sarayda verir. Onu demirəm, mən indiki hazırda söhbət gedir. Mən də o çatmır. Kulyo gəlmiş. Məncə. Dövlət proqramı idi. Eşsən? O dövlət idi. Hamısı dövlət proqramları idi. Məncə Heydər Əliyev sarayında rapper konsert verməməli. Burad, mən niyə görə şeydə? Hay sağ ol. Mən indi o vaxt bizdə o deyildi. Onu deməyə çalışıram. Bəs Hosaya, dəyirmana, analara, dövlət tərəfindən proqram olaraq köməklik olmasaydı, yəni inanmıram ki, onlar bu rəplə pulsuz məşğul olardılar. Rapper verməlidir konserti Epici Arena'da. O Kabir'di, Pastor'di, X'di, RG'di, daha çok host'u götürək. Yani onlar ilk zamanlarda ümumiyyətlə pul kazanmırdılar. Ama yani kütləyə ilə alıqlı bildilər. Yani Jose o vaxtları, bəyət üçün deyil, internet falan söhbətdə, ama Jose o vaxtları misal televiziyada da çıxmasaydı, misal üçün. Yani o dərəcədə popüler olmazdı. Ama indi YouTube vasitəsilə rapperlər bunu bacarırlar. Sən onda xaric elə də, mən tanıdıqlarımla elədim. Mən də xaricilidir. Sən də xaricilidir. Mən xaricilidir, nə görürüm. Amma rap hip-hop qarışıq elə, çünki onlar o qədər bir-birincə qarışıq. Rap hip-hop nə mənədir? Rap elə hip-hopun içindədir. Yox, yəni, məsəl üçün də adamın 3 dənə hip-hop mahnısı varsa onu şey eləmə də, çıxartma demək istəyirəm. Rapperdir, 3 dənə də hip-hop mahnısı yazıb onu çıxartma da. Yox, səhv anlayışdasan. Hip-hop mahnısı deyilən bir şey. Yox, hip-hop tərzini də, estağfurullah. Yox, hip-hop mədəniyyətdir, brad. Hip-hop tərzi deyil. Hip-hop janrı deyil. Hip-hop mədəniyyətdir, rap janrıdır. O səhv edirlər ki, sağlar hip-hop artistlər, hip-hop artist söhbəti ümumiyyətlə yoxdur. Yəni mən qəbul olunan... Rihan arasayla hip-hop artist. Come on da, mən o mənada deyirəm ki, qəbul olunan kimi də, qəbul olunan, orada qəbul olunan bir yəni, onu demək istəyirdim. Uğur yazır. Yo, baxırıq da. Let's go. Lamar, Lamar. Kendrick. Kendrick. Ondan başlayırsan. Ömrüm birdən başlayırsan. Yo, ondan başlayıram. 10-cu yerdə Kendrick Lamar. Sən də siyahını görməmsən axı, niyə ağız büyünürsən? Yox, Kendrick Lamar Lüboy siyahı da top 5'likdə idi. Top 5'likdə idi, mən də 10'luqda, amma 10'luqda salaram da sizi. Okey. Hörmətin saxlayır. Hə, saxlayıram. Kulyo. 9 Kulyo. Visuavem niyə? Hə? Kulyo niyə? O, bir dənə elə o. Bir dənə manası. Bir dənə gangsta'yla nə? Kulyo'nun 3. manası, bəlkə bir yəni insan ölkədə mənəm ki, tanıyıram ki, 3. manası var. Kulyo amma bir mənə tanıyıram. Gangsta, bir də ki, I like girls da. 3. manası da I see you. Burad, belə pis çıxmasın 2 dənə dediyim mahnı 9-cu yerə layiq. Mən də ona görə deyim, deyirsə 2 mahnısına görə mən. Sonra 8-də iyi, hə. 8-də XBT alaram. Xivit? 7-yə Eminem, Eminem. 7? Məzələm mi? Çox aşağı oldu. Mənim adamımdır. Çox aşağı oldu. Eminem yəni, şeyddə yəni, mən həmişə... Şairdir. Güclü şair. Həqiqətən Eminem güclü şairdir. Ümidim ki, Eminem güclü şairdir. Eminemin prostu bir şey. Bak, o kinoda o, nə bilim, o rol
o rolda o üçün adam şey oldu. İyi bu aksakallı şeydi, doktoruydu. Yani həmişə paraları onun şey olub da. Başa düşürəm mən. Mən güclü rəperdir, çox güclü. 6-ya 50 cent. Niyə hazırıq istəyirsən? Ay adamdan çıxır. Kamera qoy şeyləsin. Ama onsuz da gelir orada. O fake şerbet de Ağdərli. İlk ümumiyyətlə... Yok bu kadar... Bırak hip hopta ilk platinum albüm Ağdərli rapper'a aitti. Bu da Beastie Boys'dı. Ondan qabaq Qaradərli platinum albüm. Mən nə dedim? Dedim ki Qaradərli orientasiyalı. Hə. Bir sənayətin içində bu kadar il, 30 ilə yaxın qalmaq məncə onu 5-liyə salır məncə. Ya belə yok ama Eminem çok güclü rapper. Günü bu gündə məncə adamın çıxartdığı albüm gördün də. Pis gündədir. 2-3 trekdən sabahı hamısı dinləyir, apartolla. Eminem böyüməyib, Burad. Yani bir insan böyüməyib. Yani onun, mən ondan aqsaqqal rapi gözləyirəm. Otur yine, şiplik, plak, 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 plak. Allah, davay da buradan da. 45 yaşım var sənə, qardaşım. Mən bir sənə dedi, bir sənə dedi, kütlə bunu tələb edir ona. Mən fəlsəfə danışdı. 5-ə Big-di. B.I.G. Notorious. 4-ə... 4-ə kim gelir? Sən bütün topları saydın, mən fikirləşirəm. 4-5, yəni orada Tupac qalıb da. 4 Tupac. Dre de var, Dre de var. Dre rapper deyil de. Mən de, mənim üçün 1-də Dre. Düzsən, aqsaqqal. 1-də Dre de. 2 Jay-Z, bir dənə 3 qaldı. Sən dedin ki, tanıyıram, aqsaqqal kimi alacaq onu. 3-dəki Kanye, qardaş, kim nə deyirdi sən?